Başnazir valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların sosial müdafiəsinin yaxşılaşdırılması tədbirləri haqqında qərarda dəyişiklik edib. Valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqlar, habelə onların arasından olan şəxslər dövlət ümumi təhsil, peşə təhsili, orta ixtisas təhsili, ali təhsil müəssisələrini və Azərbaycan Milli Elmlər Akademiyasını bitirdikləri zaman müvafiq təhsil müəssisəsinə və ya Azərbaycan Milli Elmlər Akademiyasının xərclər smetası hesabına 265 manat məbləğində mövsümü paltar və ayaqqabı, habelə respublika üzrə orta aylıq əmək haqqının 2 mislindən az olmamaqla bir dəfəlik pul vəsaiti ilə təmin olunacaq. İndiyədək bu məbləğ 27,5 manat olub. Azərbaycanda pandemiya ilə əlaqədar olaraq 190 manatın verilməsi ilə bağlı qərar Nazirlər Kabineti tərəfindən qəbul olunur. Bunu Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Məşğulluq Agentliyinin sədri Mustafa Abbasbəyli rəqəmsal məşğulluğa keçid və aktiv məşğulluq tədbirləri 2021-ci il üçün hədəflər mövzusunda keçirdiyi mətbuat konfransında deyib. O qeyd edib ki, sərt karantin rejiminin davam etdiriləcəyi təqdirdə 190 manatın verilməsi də davam etdirilə bilər. Saxlanılan ermənilər İrəvanın mərkəzindəki dövlət binasını ələ keçirməkdə günahlandırılır. Yeni Avaz Komsputnik Armeniya istinadən xəbər verir ki, bu barədə Ermənistanın İstintaq Komitəsinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, yüzlərlə insan İrəvanın mərkəzinə toplaşaraq Ermənistanın baş naziri Nikol Paşinyanın istefasını tələb edib. Daha sonra etirazçılar hökumət binasına girməyə çalışsalar da buna nail ola bilməyiblər. Ermənistan polisi binanın bütün girişlərini bağlayıb. Hökumətin binasını ələ keçirməyə cəhd edənlərdən 5-i saxlanılıb. Azərbaycanda sosial sığorta kartlarının ləğv olunması planlaşdırılır. Bunu Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Məşğulluq Agentliyinin sədri Mustafa Abbasbəyli rəqəmsal məşğulluğa keçid 2021-ci il üçün hədəflər mövzusunda keçirdiyi mətbuat konfransında bildirib. Onun sözlərinə görə, kartların ləğvi üçün 30-a qədər normativ hüquqi aktda dəyişiklik edilməsi zəruridir. Qanunvericiliyi ilə bağlı son mərhələ qəbul olunandan sonra sosial sığorta kartlar dövriyyədən çıxarılacaq. Şəxsiyyət vəsiqəsinin üzərindəki fin nömrələr sosial sığorta kartlarının nömrələri ilə artıq uyğunlaşdırılıb. Dövlət sığorta kartlarının nömrəsi yenə qalacaq, amma karta ehtiyac qalmayacaq, deyə o əlavə edib. Xəbər verdiyimiz kimi, ölkə mətbuatında Baku State Company-nin rəhbəri Rasim Məmmədov həbs edilməsi ilə bağlı məlumat yayılıb. Yeni Avaz.com xəbər verir ki, həbs edildiyi bildirilən Rasim Məmmədova məxsus şirkətlərin dövlət büdcəsinə böyük həcmdə vergi borcu var. Qeyd edək ki, ötən ilin ilk 11 ayının nəticələrinə görə Baku Steel Company ölkənin ən böyük 10 ixracatçı şirkəti arasında yer alıb. 11 ay ərzində şirkət xaricə 26,5 milyon dollar dəyərində məhsul satıb. Lakin bu qədər məhsulun satılmasına baxmayaraq hazırda Baku Steel Company MMC-nin dövlət büdcəsinə 2 milyon 812 242 manat 36 qəpik vergi borcu var. Bundan başqa Rasim Məmmədova məxsus olduğu deyilən Baku Steel John Struchton ASC-nin də dövlət büdcəsinə 537 372 manat 22 qəpik vergi borcu var. Nəticədə Rasim Məmmədova məxsus iki şirkətin cəmi vergi borcu 3 milyon 349 614 manat 58 qəpik olub. Doqquz illik təhsil bazası üzrə buraxılış imtahanı proqramlarında əsas hissə olaraq 5-ci sinifdən 9-cu sinfin 1-ci yarımınədək keçirilmiş mövzular, 11 illik təhsil bazası üzrə isə 11-ci sinfin 1-ci yarımınədək keçirilmiş mövzular əsas götürüləcək. Bunu Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri Məlikə Abbaszadə bugün keçirilən mətbuat konfransında bildirib.
Onun sözlərinə görə, hər iki sinif üzrə ikinci yarım ildə tədrisi nəzərdə tutulan mövzular üzrə olan tapşırıqlar isə aşağı siniflər həcmində hazırlanacaq. 9-cu sinif üzrə buraxılış imtahanları bir mərhələdə keçiriləcək. Bu ildən etibarən ümumi orta təhsil səviyyəsi üzrə buraxılış və orta ixtisas təhsil müəssisələrinə ümumi orta təhsil bazasında tələbə qəbul imtahanlarının bir mərhələdə keçirilməsi nəzərdə tutulur. Dövlət İmtahan Mərkəzi tərəfindən hazırlanmış bu dəyişiklikləri nəzərdə tutan və aidiyyatı dövlət orqanları ilə razılaşdırılmış Nazirlər Kabinetinin qərar layihələri hazırda Nazirlər Kabinetində baxılmaqdadır. Xəbər verdiyimiz kimi, Azərbaycan, Ermənistan və Rusiya baş nazirləri müavinlərinin rəhbərliyi edəcəyi işçi qrupunun sabah ilk iclasının keçiriləcəyi gözlənilir. Yeni Avaz.com xəbər verir ki, işçi qrupu yanvar ayının 11-də Moskvada Azərbaycan Prezidenti İlham Əliyev, Ermənistanın baş naziri Nikol Paşinyan və Rusiya Prezidenti Vladimir Putin arasında imzalanan birgə bəyanata əsasən yaradılıb. Bildirilir ki, işçi qrupu ilk iclasında 10 dekabr tarixli birgə bəyanatın 9-cu bəndinin reallaşdırılmasından irəli gələn işlərin əsas istiqamətlərinin siyahısını formalaşdıracaq. Prioritet qismində dəmir yolu və avtomobil yollarını müəyyən edəcək. Müzakirə olunacaq əsas məsələ Ermənistanın Mehri rayonu ərazisində keçərək Azərbaycanın Zəngilan və Ordubad rayonlarını birləşdirəcək dəmir yolu xəttinin bərpası olacaq. Məlumat üçün bildirək ki, Mehri rayonu ərazisində keçən 43 kilometr uzunluğundakı dəmir yolu xətti ötən əsrin 30-cu illərində tikilib. SSRİ-nin süqutundan və Ermənistanın Azərbaycana hərbi təcavüzündən sonra dəmir yolunun fəaliyyəti dayandırılıb. Dəmir yolu fəaliyyətini dayandırdıqdan sonra Ermənistan həm Mehri rayonu ərazisinin, həm də işğal etdikləri Zəngilan və Cəbrayıl rayonları ərazisindən keçən dəmir yolu xətlərini və digər infrastrukturu dağıdıb. Onu da qeyd edək ki, Ermənistanın Mehri rayonu ərazisindən keçən dəmir yolu xətti və bu xətlə bağlı olan digər infrastruktur, o cümlədən də vağzallar Azərbaycan dəmir yollarının mülkiyyətində olub. Azərbaycanın vəsaiti hesabına inşa olunan və Mehri rayonu ərazisindən keçən dəmir yolu, həmçinin Mehri dəmir yolu vağzalı Ermənistan tərəfindən dağıdılıb. Hazırda tamamilə baxımsız vəziyyətdə olan Mehri dəmir yolu vağzalının görüntülərini, həmçinin üzərində Azərbaycan dəmir yollarına məxsus olduğu yazılan və 5 dekabr 1990-cı il tarixində satılan biletin fotosunu təqdim edirik.